Növbəti iştirakçımız Təbrizdən təşrif buyuran, müsabiqəmizə qatılan final mərhələmizə iştirak edən soydaşımız Pedram Rəncibərdir. Bayatı Qacar təsnifini ifa edəcək. Buyurun. Thank you.
İran İslam Respublikamızdan, Respublikasından müsabiqəmizin final mərhələsinə seçilən Pedram Rəncibər öz ifasını təqdim etdi. Söz əlbəttə ki, dəyərli sənətkarlarındır. Fərqani xanım, sizdən başlayaq. Pedram, yəni Pedramın mən səsini, ifasını qoyuram qurağa. Çox ustalıqlar elədi. Əslində bu muğam bayatı qacardır, amma əvvəl bayatı türk olub, sonra adı dəyişib ləğblərə görə bayatı qacar olub. Çünki mən, Allah rəhmət eləsin, Mütəllimov bayatı qacarın çox ustad bir ifaçısı olub, iki qəzəl oxuyub, birində bu olub. Mən nəyə görə dedim? Çünki mənim ustadım Alim Qasımov illərdir bayatı qacar üzərində, belə deyim, çox sual cavablar eləyib. Və bu yaxında bir siri açım ki, Alim Qasımov bayatı Türk muğamını yazdırdı və bu yaxında təqdim edəcək. O nəzərdən mən artıq orada araşdırmaların içində olduğum üçün gördüm ki, çox böyük ustalıqlardan istifadə etdin, şikəstə də dəydin orada. Ona görə mən Pedrama 9
bal vereceğim. 9 bal. Melek Hanım. Ben isterim bizim musikçilerimizi de alkışlayak. Rüstem'i, Elnur'u alkışlayak. Çünkü bütün bu iştirakçıların hamısının zahmetini, eziyetini çekirler ve onları mesuliyetle onları bile yani ifa kömeklerinde, hizmetlerindediler. Sen de kıymetini salmak istemiyorum da neyini bak. 9 balla kıymetlendirir. Sekine Hanım. 8 bal. Nezaket Hanım. Pedram, özünü yaxşı eşidə bilirsən, ifanı eşidə bilirsən. Bir söz deyim. Vugardan bəri Vugar oxuyan Əbilov. Ondan başqa ifaçılar nəsə səsiniz deton, çox detonlar var idi. Onu mən deyə bilmərəm, deyə bilməyə bilərəm. Bizə musiqiçilər baxır, bizə sənətkarlarımız baxır. Ona görə yaxşı eşidə bilirsiniz özünüzü. Çox detonlar var idi. 8 balla qiymətləndirir. Teyyub müəllim. Bir kəlmə mən də deyim. Pedramın yaxşı səsi var əslində. Yaxşı səsi var, yaxşı da xırdalığı var. Amma neçə həftədir oxuyur, səsini cılovlaya bilmir. Yəni qaçır Pedram. Bilmirəm, onun üçün hiss edirsən yoxsa xüsusən də zillərdə. Bayatı Qacar murağımı qeyd olundu, Fərqan xanım qeyd elədi, oradan da az işlənən muğamdır. Qəribə bir halı var bu. O halı görmək istədim. Bərdaşdın oxudun. Xoşuma gələn cəhət budur ki, Bərdaşda Zəngiştür deyilən bir Ceybar Zəngiştürlə düşdün. O xoşuma gəldi. Mayədə isə Bayatı Qacarın o halını görmədim. Bir də ki, orada nəyi fərqləndirmək lazımdır? Orada eyni notda Bayatı Qacar notda oxunur, zildə zil Bayatı Qacar oxunur, zəminxara da həmin pərdədədir və dügah da həmin pərdədədir. Bax, sən Bayatı Qacarı mayədə dügahdan ayıra bilmədin. Arada bunlar hamısı dügaha aid olan şeylərdir. Onları istəyirdim ki, ayırasan. Bir də səsimi çalış ki, o cülovla səsimi saxla zillərdə, səsini qaçır, Pedram. 8 balla qiymətləndirir. Arif müəllim. Pedram, səni müəllimim, mənim tələbəm olub. Sən də onun tələbəsən. Nəvəm sayılışdan. Soğumuşsun, özünə yaxşı baxmışsın axır vaxtlar. Keçən səfərdə yaxşı oldun. Amma bir şey var. Bayatı Qacar kiçik həcmli muğamdır, çətin muğamdır biraz. Amma onun elə o zildə biraz Bayatı Qacar edib, bəmdə oxuya bilərdin, bu yaxşıdır. Yoxsa o pləkənlərlə düşürsən, elə bil bir qırıq pləkənə çıxmışsan, oradan birdən qırıldı, güppadan getdin. Ona görə də gərək onu eləmə, o belə oxuyacaq. Mən nə deyirəm, ona baxacaq. Mən də sən 9 verəcəm, qiymətini kəsmirəm. 9 balla qiymətləndir. İlqar müəllim. 9 bal, Mənsum müəllim. Mən istəyirəm, budan hamımız Təbrizə bir salam göndərək. Və əlbəttə ki, təbii ki, burada oxuyan ifasıların hamısının qüsuru var. Burada qüsursuz ifası yoxdur. Bir dənə burada hələ ki, Vüqar yaxşı oxuyub. Və ona görə də nəzərə alsaq ki, bu Təbrizdən bu yaxınlarda gəlib. İndin də uyğunlaşır bizim abahavamıza, bizim muğamımıza. Əsas oldu ki, bu Azərbaycan muğamı oxuyur. Sağ ol, 9 verəcəm. 9 balla qiymətləndirdi Mənsum müəllim və son olaraq Sərdar müəllim. Sərdar müəllim də 9 balla qiymətləndirir. Pedram Rəncbər ümumilikdə neçə bal toplayıb monitorlardan görəcəyik əlbəttə ki. 78 balla qiymətləndirir. Pedram, sizə uğurlar arzulayırıq.